Salam əziz izləyicilərimiz, kanalıma xoş gəldiniz. Bugün sizinlə Azərbaycan mətbəxindən olan düşbərə yeməyini hazırlanması qaydasını çəkib bölüşəcəyəm. Vaxt getməsin deyə əvvəlcə mən sümüklü ətdən, baxın, bulyon hazırlamışam. Bizə bulyon lazım olacaq. Yarım kilo çəkilmiş ət istifadə edəcəyik. Bir baş soğan qatmışam buna, duz və istiot zövqə görə. İndi isə xəmirimizi yoğuraq. Xəmir üçün 2 stəkan un götürmüşəm, 1 yumurta, zövqə görə duz və su ilıq şəkildə su ilə xəmiri yoğuracaq. Hazırladığımız xəmiri bir neçə hissəyə bölürük. Bir kündəni götürürük, yayacağıq. Qalanlarının üzərinə salafan çəkirik ki, qurumasın. Xəmirin nazirliyi, baxın, belə olmalıdır. Hazırladığımız düşbərələri bulyonumuza əlavə edəcəyik. Bulyonun üzərinə mən zəfəran dəmləyib əlavə edirəm. Kimdə zəfəran yoxdursa, sarı kökdən istifadə edə bilər. Əziz izləyicilərimiz, düşbərələr bişdikcə suyun üzərinə qalxır. Biz kəfləri də alacağıq və bir 10 dəqiqədə qaynayandan sonra düşbərəmiz hazırdır. Düşbərəmiz artıq hazırdır. Altını söndürürük. Şüyüd və quru nanə qarışığını əlavə edirik. Əziz izləyicilərimiz, artıq düşbərəmiz hazırdır. Süfrəyə verəndə sirkəyə qoyulmuş badımcanla verə bilərsiniz. Afiyətlə yiyin, siz də hazırlayın. Xoş olsun. Kanalıma abunə olmağı unutmayın.